İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xiyar və pomidoru birlikdə yeməyi orqanizmə zərərli ola bilər. Bu mövzu zaman-zaman müxtəlif müzakirələrə səbəb olub. Türkiyəli məşhur həkim Canan Karatay bununla bağlı müzakirələri son qayacaq açıqlama verib. Mütəxəssis bildirib ki, qış aylarında qətiyyən pomidor xiyar yeməyi tövsiyə edilmir. Qışda bir çox kimyəvi maddələrə məruz qalaraq yetişdirilən bu məhsullar yerinə daha sağlam qış tərəvəzlərindən istifadə edə bilərsiniz. Pomidor və xiyarın həzm müddəti fərqlidir. Həzm müddəti müxtəlif olan qidaların qəbulu orqanizm üçün yorucu ola bilər. Bu vəziyyət mədə və bağırsaq sisteminə mənfi təsir göstərir. Həzm sistemində yaranan problem narahatlıq, ağrı və uzun müddət bağırsaq problemlərini gətirib çıxara bilər. Pomidor əslində meyvədir, amma tərəvəz olaraq ayırmışıq. Çox yeyiləndə xəstələrimin həm şəkəri, həm də sidik turşusu səviyyəsi yüksəlir. Xüsusən iyun və iyul aylarında bu baş verir deyə Canan Karatay qeyd edib. Canan Karatay onda əlavə edib ki, pomidoru aç qarına istehlak etmək mədə turşuluğunu artırır. Bu da qastritə səbəb olur. Buna görə də aç qarına pomidor istehlak etmək kifayət qədər zərərlidir.